Şəhid general-mayor Polad Həşimovun əziz xatirəsinə Qarabağ həqiqətlərindən bəhs edən Komandir adlı bədii film çəkiləcək. Daha ətraflı Ülviyə Heydərovan sujetində. Qarabağ müharibəsinə həsr olunan, eləcə də bu müharibədən əvvəl ermənilərin Azərbaycana qarşı qara əməllərindən danışan Komandir adlı filmin ssenari müəllifi və rejissoru Cəlaləddin Qasımovdur. Filmin redaktoru, əməkdar incisənət xadimi, tanınmış kinoşünas Aydın Kazımzadədir. Demək üçün haq yolundan dönməyəcək. Rejissor qeyd edib ki, filmin ssenarisi real hadisələrə əsaslanıb. Ssenaridəki hadisələrin bir hissəsi vaxtilə Tovuz rayonunda tibb bacısı işləmiş erməni qadın Tamara Adamyanın törətdiyi cinayətlərlə bağlıdır. Saat yarımlıq film hazır olduqdan sonra beynəlxalq film festivallarında da nümayiş etdiriləcək. Qeyd edək ki, Cəlaləddin Qasımov son illərdə Şollerin Arxivi adlı bədii və bir neçə sənədli, o cümlədən 100 il şərəfli ömür, Nobel qardaşları və s. filmləri ilə tanınır. Onun Şollerin Arxivi filmi onlarla beynəlxalq festivalda medal qazanıb. Ülviyə Heydərova, Mədəniyyət Xəbərləri.